Ən azından düşünün ki, bəlkə də bu hadisə sizin övladlarınızın başına gəlməsəydi. Günahsız və ya günahlı tutulmasaydılar, gündə avtomobil qəzasından ölənlərin sayına baxın. Narkotikadan ölənlərin sayına baxın. Bıçaqlanaraq ölənlərin sayına baxın. İctimai Nəzarət Koalisiyasının təşkil etdiyi İctimai Debatda Koalisiyanın sədri Rasim Məmmədov Kanal 13-ün əməkdaşının sualını cavablandırıb. Gəncə hadisələrlə bağlı verilən suala Rasim Məmmədov əhatəli cavab verib. Gəncə icra başçısına qarşı olunan sui-qəsdən sonra orada etiraz aksiyası təşkil olundu və bu etiraz aksiyasında təşkilatçıları qeyd edirlər ki, yəni xarici qüvvələr oldu. Və təxminən bir ildən çoxdur ki, 70-ə yaxın valideyn ölkə başçımızla görüşmək istəyir. Buna sizcə mane olan nədir və bu problemi necə həllini tapa bilər? Bilirsiniz, həmişə Azərbaycanda dövlət sevilişi oldu, yadınızda 93-94-95-ci ildə. Həmin dövrdə də kütləvi həbslər oldu. Həmin dövrdə bizim idmançılar, bizim saf gənclərimiz vahid ordu olmadığı üçün, dövlət anarxiya, xaos dövrünü yaşadığı üçün sıradan bir insanların, yəni bugün xaricdə olan Qurban Məmmədovların digərlərinin vəziyyə gəlməsi ilə bağlı ölkədə bir hərc məclis yarandı. Yəni, bilirsiniz, Milli Məclisdə tüsüldən oturmaq olunurdu. Ən azı deyirəm bunu. Həmin dövrdə kütləvi həbslər oldu. Bilirsiniz, sel gəlir, kölçöklə bərabər kör-kötüyü də varır. Ədalətli bir Allahdır. Heç bir müstəntiq, heç bir prokuror tam olaraq döndürdük ədalətli ola bilməz. Hər birimizə qüsur yoxsa var. Ancaq o dövrdə dahi Heydər Əliyev bununla bağlı göstərişdirdi ki, birbaşa tapşırdı ki, yoxlanılsın. Çünki bəzi müstəntiqlər qorxusundan günahsız insanları cəzalandıraraq özünü yaxşı kimi göstərmək istəyirlər. Bəzi insanlar var ki, məsəl üçün, o vaxtı dövrdə bir nəfər var idi, Araz adında oğlan. 3 gün idi polisə keçmişdi, birisini Rövşət Canodovun qapısında dəymişdi, onun iş vermişdilər. Yəni, bu mümkündür ki, bu 3 gün ərzində əmrini ala, 3 gündən sonra birisini bir gecə Rövşət Canodovun qapısında dəymə, pasta qoy, bu hadisə baş verən, ona da onun iş verilər. Bu kimi insanlar qısa bir müddətdə dahi Heydər Əliyevin əqli zəkası ilə, uzaq görən siyasəti ilə araşdırılır. İndi mən yenə də deyirəm, insanlar çox dedikcə səbirsizdirlər. Bilirsiniz, 37-ci ildə repressiya, Stalin tərəfindən repressiya olan insanların hansı ki cəsarətli, sədaqətli idi, dözümlü idi, onlar hamısı repressiyadan sonra qayıtdılar, bəraət aldılar. Hansı ki cılız idi, cəsarətsiz idi, onlar infarkt keçirdi, müəyyən dözümsüz oldular. Mən indi o anaların hər birinə buradan üzümü tut deyirəm ki, narahat olmuyor. Ən azından düşünün ki, bəlkə də bu hadisə sizin övladlarınızın başına gəlməsəydi. Günahsız və ya günahlı tutulmasaydılar, gündə avtomobil qəzasından ölənlərin sayına baxın. Narkotikadan ölənlərin sayına baxın. Bıçaqlanaraq ölənlərin sayına baxın. Gəlin şəhidlərinə sayına baxın. İldə 3-5, 10 nəfər balamızı itirməklə 10 milyonluq Azərbaycan dövlətinin stabil şəraitdə yatmasına şərait yaradırıq. Gündə 10 nəfər, 20 nəfər balalarımız avtoşluqdan, xuliqanlıqdan, bıçaqlanmadan, narkotikdən dünyasına dəyişib heç onlara itiraz eləmir. Ancaq bugün dövlətin dövlət adamına qarşı sui-qəsd olur, Gəncədə ictimai əsayiş bozulur. Gəncədə hamının gözü qarşısında uşaqlar xəncərlə, bıçaqla bəyəm elə bilirsiniz ki, bunlar iftiradır. Yox, oğlum, bax, həmin o qəhrəman saydığınız Yunusun anası Rusiyada FSB-nin işçisidir. Həmin Yunus İranda təlim keçir. Yəni o, mən demirəm Elmar Vəliyev, belə bir dövdür, yox, əhali arasından araz çox yaradır. Gəncədə narazı olurlar. Polis rəisinə qarşı hərəkət edib, o onun öz yeridir, onun dövlətin işidir. Ancaq bir vətəndaş olaraq, biz hər bir başımıza gələn hadisəni dövlətin, prezidentin üstünə yıxmaq lazım deyil. Özümüzü günahkar biləyik, özümüzü günahkar.
Yəni, hamısı indi deyir ki, mənim oğlum gəldi oradan keçəndə. Bunlar videolar var, kadrlar var. Mən yenə də həmin analara üzvünü tutub deyirəm ki, narahat olmayın. Qısa bir müddətdə hüquq müstəvisində, ictimai nəzarət müstəvisində, xalqın birliyi müstəvisində, ədalətin olması naminə onların uşaqları görürsünüz ki, cəzasızlar buraxılır, şərti cəza ilə. Bax, onlar bilməlidir ki, dövlət dövlətçiliyi anlayışı ilə zarafat eləmək olmaz. Qanunlara tabi olmaq lazımdır. Vətəndaş müharibəsindən infarkt vermiş ürək kimi parça olan Azərbaycanı dahi İdər Əliyev, Eldar Ramazov kimi insanları ətrafına gətirməklə gözəl və mütəşəm ölkə yarattı. Bu 15 ildə də cənab prezident, ailə üzvləri Azərbaycanı qurdular, yarattılar, tikdilər hamısını. Həmin o proyektdə iştirak edən, o adını çəkdiyi millətlər, oğlanlar, oğullar onu uğramasaydı o körpülər tikilməzdi. Cənab prezident çox gözəl bilir ki, bu körpü 3 milyona başa gəlir. 2 milyonda artıq qayıdır ki, yeyin, gözünüzə soxun, ancaq o 3 milyona toxunmayın. Heç olsun körpünün sementini uğramayın. Yəni, mən birə başa düşürəm. Ona görə də oğlum, mən o analara səbir diləyirəm, o uşaqlarımıza tezliyinə azadlıq diləyirəm, ancaq ağılla başla. Buyur. Gəncə hadisələr zamanı həbs olmuş Elmir Hüseynzadənin anası Sevinç Hüseynova Rasim Məmmədovun səsləndirdiyi fikirlərlə də razı deyil. O qeyd edir ki, bizim övladlarımız nə narkoman, nə də avtoş deyildi. Və cinayətkar olsalar belə heç kim haqq vermir ki, onlara işgəncə verilsin. Haqqı tapdalanmış, haqq sözü boğulmuş övladın anası, onun müdafiəsinə qalxıb öz etirazını hər hansı formada bildirməsi normal qarşılanmalıdır və hətta alqışlanmalıdır. Etiraz varsa, demək ki, orada haqsızlıq və bu haqsızlıq susqunluq var. Bir ildən artıqdır Gəncə hadisəsi baş veribdir. Bu etirazlar ilk gündən başlamayıbdır. Daha doğrusu başlayıbdır, lakin sakit şəkildə müraciətlər, ərzələr və bu digər formalar vasitəsilə etirazlarımız çatdırılıbdır adiyyəti qurumlara, adiyyəti olan və olmayan qurumlara. Lakin bu günlədək bizim etirazlarımıza səs verən olmadığına görə artıq bu etirazlar başqa bir formasını alır. Bax, belə kəskin çıxışlarımızla, aksiyalarımızla belə bir forma alınırıbdır. Mən onu demək istəyərdim ki, belə etirazlara dövlət hakimiyyət orqanları, xüsusilə məmurlar, millət vəkilləri, ziyalılar, axsaqqallar müdaxilə etməli və anaların etiraz səbəbini dərindən araşdırmalıdır. Ölkədə sabitliyin və ədalətin bərqərar olunması üçün əlindən gələni etməlidirlər. İkincisi, Gəncə hadisəsi Respublika miqyaslı və xarici ölkələrə rezonans verən sıradan kənar bir hadisədir. Bu hadisəyə ilk gündən terror adı verilmişdir. Terror adı verilmiş olsa da, lakin bu günədək ona düzgün qiymət verilməyibdir. Hadisəni əsl törədənlər kənarda qalıb, bizim övladlarımız isə haqsız olaraq həbs edilibdir. Və bir ildən çoxdur ki, törədmədikləri əməllərə görə mühakimə olunur, cəza çəkirlər. Niyə? Üçüncüsü, bizim övladlarımız, heç bir cinayət olan əməldə cinayət tərkibi yoxdur. Hətta cinayət törətmiş olsaydılar belə, heç kimə ixtiyar verilməmişdi ki, onları ağır işgəncələrə, təhqirlərə, insan ləyaqətinin alçalan hərəkətlərə məruz qoysunlar. Bizim övladlarımız ilk tutulan ilk gündən etibarən davamlı şəkildə günlərlə, saatlarla olmazın işgəncələrinə məruz qalmışdılar.